Azərbaycan ordusunun şəhid olan general-mayoru Polad Həşimov dəfn olunur. Biqaz xəbər verir ki, general-mayurun cənazəsi 2-ci Fəxrı Xiyabana gətirilib. Dəfn mərasimində prezident administrasiyasının nümayəndələri, Müdafiə Nazirliyinin səfərbərlik və hərbi xidmətə çağırish üzrə dövlət xidmətinin hüquq mühafizə orqanlarının əməkdaşları, Milli Məclisin deputatları Səmiyyət nümayəndələri və şahidin ailə üzvləri iştirak edirlər. Qeyd edək edir ki, general-major Polad Həşimov dünən səhər saatlarında Tovuz rayonu istiqamətində döyüş zamanı qəhrəmancasına şəhid olub. Onun cənazəsi vida üçün əvvəlcə Qəbələdəki ata ocağına, daha sonra Sumqayıtdakı evinə gətirilib. Allah rəhmət eləsin.